Artıq iki gündür ki, məktəbə qədər təhsil müəssisələrinin işçiləri də daxil olmaqla, bütün təhsil işçilərinin vaksinasiyasına başlanılıb. 4 dənə vaksinasiya otağımız, tibb personalı, vaksinasiyadan sonraki gözləmə otaqları və mütəxəssislər bu işlə məşğul olurlar. İşimiz uğurla gedir. Bu vaxta kimi heç bir çətinliyimiz olmuş, yüngül post-vaksinal reaksiyalar olub, onlar da olmalıdır, gözlənilən hallardır. Digər kəskin bir narahatlığımız olmayıb. Koronavirus pandemiyası şəraitində normal tədris mühitinin davam etdirilməsi üçün pedagoji və texniki heyətin vaksinasiya prosesində iştirakı zəruridir. Bunu nəzərə alan, sağlamlıqlarına həssas yanaşan təhsil işçiləri vaksinasiya prosesində könüllü olaraq fəal iştirak edirlər. Dövlətimizin bizə yaratdığı bu şəraitlə əlaqədar olaraq aksiyaya qoşuldum və hal-hazırda vaksin vurdurmağa gəldim. Peyvənd vurulan şəxs 30 dəqiqə həkim müşahidəsində saxlanılır. Daha sonra ona vaksinin ikinci dozasının vurulma tarixi barədə məlumat verilir. Qeyd edək ki, indiyənə qədər İsmayılıda 2000-ə yaxın təhsil işçisi peyvənd olunub.